Bakı-Astara yolunda iki avtomobil toqquşub. Hadisə magistral yolun Qaradağ rayonu arasından keçən hissəsində baş verib. İki avtomobilin toqquşması nəticəsində 3 nəfər yaralanıb, hər 3 yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Ağcabədi rayonunun yuxarı Qiyamətdinli kəndində həyat yanı sahədə 6 ton ot, 2 tonu yanıb. Həmçinin İmişli rayonunun 32 kəndində də ümumi sahəsi 1700 kvadrat metr olan fermanın dam örtüyünün taxta atmaları 150 kvadrat metr sahədə və fermanın içərisində yığılan 20 ton ot bağlamasının 7 tonu yanıb. Fermanın və ot bağlarının qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Sabahi rayonunda 23 yaşlı oğlan bıçaqlanıb. Hadisə Sabir bağının yaxınlığında baş verib. Yaralı dərhal xəstəxanaya çatdırılıb. Ona qarnın ön divarının kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Vəziyyətinin ağır, orta olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Bərdə rayonunda bıçaqlanma hadisəsi baş verib. 1983-cü il təvəllüdlü Əsgərov Səid Sahiboğlu rayonun Bakı küçəsində tanışı ilə mübahisə edib. Nəticədə o bıçaqlanıb, yaralı xəstəxanaya yerləşdirilib. Faktla bağlı Bərdə rayon polis şöbəsində araşdırma aparılır. Bakının Yasamal rayonunda 5 yaşlı uşağı maşın vurub. Yol nəqliyyat hadisəsi rayonun Zahid Xəlilov küçəsində baş verib. Minik avtomobili yolu keçmək istəyən piyada 2014-cü il təvəllüdlü Paşayev Səid Eyvazoğlu vurub. Yaralı təcili olaraq xəstəxanaya yerləşdirilib. Paşayevə qarının küt travması diaqnozu qoyulub. Vəziyyətinin stabil olduğu bildirilir. Faktla bağlı Yasamal rayon polis idarəsində araşdırma aparılır. Rusiya və İran Hind okeanının şimalında ilin axırına kimi birgə hərbi dəniz təlimləri keçirəcək. Bunu İran hərbi dəniz qüvvələrinin komandanı Kontra Admiral Hüseyin Xənzadi deyib. Onun sözlərinə görə təlimlərin koordinasiyası və planlaşdırılması məqsədilə yaxın zamanlarda tərəflər arasında görüş keçirib. Xənzadi Rusiyaya 3 günlük səfərə gəlib. O, Rusiya hərbi dəniz qüvvələri günü münasibəti ilə keçirilən tədbirlərdə iştirak edib. Pakistanda təyyarə qəzaya uğrayıb. Yerli mətbuatın xəbərinə görə təyyarə ölkənin şimalında yerləşən Rawalpindi şəhərindəki yaşayış sahəsinə düşüb. Qəzadan sonra bir neçə binanı əhatə edən yanğın baş verib. Hələ ki, ölənlərin dəqiq sayı barədə məlumat verilmir. Hadisə yerində xilas etmə qüvvələri çalışır.